Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin intim görüntüləri yayılan qadın əməkdaşlarından yeni xəbər var. Biqaz xəbər verir ki, intim videolarda görüntülənən üniformadakı qadınlardan biri yanğından mühafizə xidmətinin rəisinin köməkçisi Polkovnik Zaur Mirzəyevə kabinetində çılpaq şəkillər çəkib yollayan Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Kadrlar Şöbəsinin Atəkin adlı inspektoru yuyucu vasitə olan Damestos içərək intihar etmək istəyib. Qadın sağ qalsa da səs telləri və mədəsi yanıb. Hazırda müalicə olunur. Məlumatda həmçinin o da vurğulanır ki, intim videolardakı digər üniformalı qadın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Məxfi Şöbəsinin rəisi Mayor Aytən Nəsirovanın həyat yoldaşı və qardaşı da həmin idarədə işləyirmiş. Onların ikisi də biabırçı hadisədən sonra ərizə yazıb işdən çıxıb. Aytən Nəsirovanın uzun ildən sonra dünyaya gətirdiyi yeganə az yaşlı qızının yoldaşı tərəfindən ondan alındığı deyilir.